Reportajımız kəmərlə bağlıdır. Təhlükəsizlik kəmərindən söhbət gedir. Bakıdan kameraların olduğu yerdə, polisin göründüyü ərazilərdə və s. insanlar təhlükəsizlik kəmərindən istifadə edirlər. Amma özünü çevirirsən, gedirsən rayonlara. Məsələn, indi təqdim edəcəyimiz görüntülər Şəkidəndir. Şəhər daxilində təhlükəsizlik kəmərindən istifadə edənlərin sayı barmaqla göstərilir. Hətta bəzi insanlar da buna pis baxırlar. Burada təhlükəsizlik kəmərindən istifadə etməyənlərə nəzarət məsələsində problemin olduğunu düşünürük. Və indi təqdim edəcəyimiz reportajda bu nüansları izləyəcəksiniz. Niyə istifadə olunmur, bunun cərməsi niyə yazılmır, bunlar çox maraqlıdır. Sürücülər adətən magistral yollarda təhlükəsizlik kəmərindən istifadə edirlər. Çünki buna görə sürücü cərimə ödəmək istəmir. Ancaq şəhər daxilində belə bir qorxu olmadığı üçün sükan arxasına əyləşən sürücü təhlükəsizlik kəmərinə görə öz rahatlığını pozmaq istəmir. Təhlükəsizlik kəmərindən niyə istifadə edirsiniz? Şəhər işinlətdən ən az 50 yazılıb əgirə. 50-dən 60-dan aşağı məncə düzgündür iş taxmaqda. Hər daim maşına oturdursa taxılmalıdır. Baş üstə taxaraq. Heç biləmindən də eləmirəm. Uşaq düşürdüm. Nə yapır əcəbə, belə vardır. Şəkidə şəhər daxilində çəkiliş apardığımız müddətdə təhlükəsizlik kəmərindən çox az sürücünün istifadə etdiyini gördük. Əksəriyyət belə hesab edir ki, kəməri ancaq uzaq yola çıxanda taxmaq lazımdır. Şəhər daxilində isə kəmərdən istifadə etməsəm də olar. Çünki buna nəzarət yoxdur. Gəldi, saxladınız, indi gedirsiniz, niyə istifadə edirsiniz? Dayanmışam, burada dayanacağam. Şəhər daxilində biz dəqiqə düşürük, ona görə bizə pisi vaxtdır. Təhlükəsizlik kəmərindən niyə istifadə edirsiniz? Təhlükəsizlik kəmərinə, hələ indi bu dəqiqə xodlamışam. Hələ indi idarə edirəm maşını. Statistikaya baxsaq, yol nəqliyyat hadisələrinin 80%-i şəhərdə və saatda 65 km sürətdə baş verir. Lakin şəhər daxilində nəzarətin az olması, yaxud heç olmaması ucbatından əksər sürücülər təhlükəsizlik tədbirləri görmürlər. Yay aylarında təhlükəsizlik kəmərindən istifadə edənlərin sayı azalır. Bəziləri deyir, ax köynək geyinirəm, kəmər ləkə salır. Bəziləri deyir, ürəyim sıxılır. Bəziləri deyir, maşında kondisioner yoxdur, istidir, nəfəsim kəsilir. Yəni, bütün bunlar hamısı boş bir bəhanədir. Kəmər təkcə sürücülərin deyil, sərnişinlərin də həyatını qorumaq üçündür. Qanunda sərnişinlərin kəmər taxmamasına görə də cərimələr nəzərdə tutulub. Lakin... Bizim dövlət yol polisi açıq danışaq bir qədər layal yanaşır və məsələyə bir qədər də dözümlü yanaşır və bəlkə də humanist yanaşır. Nəinki bu sərnişinin təhlükəsizlik kəmərini taxmanına görə cərimə eləmir, ümumiyyətlə bu kimi məsələlərə elə də fikir verməməyə çalışır. Təhlükəsizlik kəməri sürücü və qabaq oturacaqda oturan sərnişinlərin ölüm riskini 40%-ə qədər, arxa oturacaqlarda oturanların ölüm riskini isə 25%-ə kimi azalda bilir. Deməli, nəzarət olunsa, yollarda ölüm hallarını da kəskin şəkildə azaltmaq mümkündür. Ancaq təəssüflər olsun ki, ölkənin ən böyük şəhərindən və əsas turizm mərkəzlərindən olan Şəkidə apardığımız çəkiliş müddətində bu sahədə işin çox zəif qurulduğunu müşahidə etdik.